Ağrısız ölüm yoxdur, ölümün acı dadını hamımız dadacağıq. Amma yaşamımızın son bir neçə saniyəsində beynin ağrı mərkəzi fəaliyyətini dayandıracağından anidən bütün ağrılarımız kəsiləcək. Artıq heç bir şey hiss etmirik. Ətrafda nə olduğunu görür, amma heç bir reaksiya verə bilmirik. Beynimiz fəaliyyətini tam dayandırmadığı üçün yavaş-yavaş öldüyümüzün fərqindəyik. Daha sonra beynin eşitmə və görmə mərkəzləri də fəaliyyətini dayandırır. Bir boşluğun, qaranlığın içinə qərq oluruq. Qısa bir müddət sonra beyin fəaliyyətini tam dayandırır və hər şey bitir. Öldüyümüz andan etibarən bədənimizin istiliyi yavaş-yavaş aşağı düşür və bir neçə saat sonra bədənimiz olduğu məkanla eyni temperaturda olur. Daha sonra bədənin suyu azalmağa başlayır. Dərimiz quruyur, əzələlərimiz sərtləşir. Böyük ehtimalla bu vaxta qədər artıq torpağı bastırılmış olacaq. Sağ ikən çoxumuzun gecələri getməyə qorxduğumuz qəbir sandıqda, qaranlıqda, torpağın altında qalırıq. Əbədiyyən. Bütün qan cazibə qüvvəsi səbəbindən bədənin alt hissəsində yığılır. Bədənin alt hissəsi qaralmağa başlayır. Bədənimiz yavaş-yavaş çürüyür. Daha sonra bədəndəki bakteriyalar bağırsaq divarlarına irəliləyir və bədəndəki çürümə səbəbindən yaranan qazlar bədəndən çıxa bilmədiyindən bədən bir şar kimi şişməyə başlayır və cəsədimiz çox pis şəkildə iylənir. Gündən günə şişən bədən bir müddət sonra dayana bilmir və ən zəif nöqtəsindən çox şiddətlə partlayır. Hətta bu partlama səsini qəbirsanlıqdakı digər insanlar belə eşidə bilər. Cəsəd çürüməyə davam etdikcə, bədəndəki tüklər, dırnaqlar, ovucun içi və dabanlar yerindən qopur. Sinə sümüyü aşağı çökür, dəri tökülür və əzələlər sümükdən ayrılıb dağılır. Sümüklər oynaqlardan ayrılıb qopur. Sümüklər, dırnaqlar və saçlardan başqa bütün bədən çürüyüb yoxa çıxır. Torpağa qarışır. Biz torpaq oluruq. Artıq həyatda qazandıqlarımızın, itirdiklərimizin heç bir mənası yoxdur. Öldükdən sonra bəlkə də yalnız bir şeyin mənası var. Yaşarkən necə tanınmağımız. Sonda bədənimiz öləcək, amma insanlar, sevdiklərimiz zaman-zaman bizi xatırlayacaq. Onlar bizi necə xatırlayacaq? Bizim adımızı necə anacaqlar?